Demek bu sualda deyir ki, 12 tam 9'da 4 karşı ədədini düzgün düzgün olmayan kəsrə çevirsə, surətdəki ədəd məxrəcdəki ədəddən neçə vahid böyük olar? Birincisi, biz xatırlayaq görə qarşı ədəddən düzgün olmayan kəsrə necə keçirlər? Qayda belədir. Məxrəc olduğu kimi qalır. Tam hissə bizdə 12'dir. Vurulur məxrəcə, üstünə gəlinir surət və yazılır surətdə. Birinci 12'ni 9'a vurarıq. 9 dəfə 2'nin 18 bir yadda, 9 1'in 9 bir yadda 10. Yəni 108 üstə gəl 4 bölünsün 9. 108 üstünə 4 gəlsəm 112 eləyər, bölünsün 9. Və mənə deyir ki, surətdəki ədəd məxrəcdəkindən nə qədər böyükdür? Onda 112'dən çıxmalıyam 9'u. 112'dən 9 çıxanda cavabı alaram 103. Cavab elədi 103.